Nikol Paşinyanın Azərbaycanın işğal olunmuş ərazilərində yaradılmış qondarma rejimin danışıqlar prosesində iştirakı barədə açıqlamaları destruktiv xarakter daşıyır və tamamilə qəbul edilməzdir. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdir müavini Hikmət Hacıyev Nikol Paşinyanın açıqlamasını belə şərh edib. Bildirib ki, münaqişə tərəfi Ermənistandır. Çünki Ermənistan gücdən istifadə edərək Azərbaycan ərazilərini işğal edib və Ermənistan qoşunlarının fiziki olaraq Azərbaycan işğal olunmuş ərazilərində mövcudluğu Ermənistanın münaqişə tərəfi olaraq məsul bir rolunu təsbit etmiş olur. Ona görə də Ermənistan bu məsuliyyətdən qaça bilməz. O halda ki, Ermənistan öz qoşunlarını Azərbaycan işğal olunmuş ərazilərindən çıxarmalıdır. Bu kimi zərərli ritorika düşənbədə dövlət başçıları səviyyəsində aparılmış söhbətin ruhuna ziddir və danışıqların irəli aparılmasına xidmət etmir. Prezident Administrasiyasının rəsmisi Ermənistan tərəfindən operativ əlaqələrin qurulması ilə bağlı səsləndirilən fikirlərə də aydınlıq gətirib. Bildirib ki, bu münaqişə tərəfləri arasında normal bir haldır. Bu operativ əlaqə dövlət başçıları və ya Xarici İşlər Nazirləri və ya Müdafiə Nazirləri səviyyəsində deyil. Və bu qəbildən olan operativ əlaqələr müvafiq çərçivələrdə və aşağı səviyyələrdə qurulur. Ermənistan və Azərbaycan münaqişə tərəfləridirlər və ona görə də tərəflər arasında da münaqişənin həlli istiqamətində danışıqlar aparılır və bu qəbildən də olan təmasların olması normal bir haldır. Azərbaycan Xarici İşlər Nazirliyi də Paşinyanın son açıqlamasına münasibət bildirib. Qurumun mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva deyib ki, açıqlama münaqişənin mövcud format əsasında danışıqlar yolu ilə həllinə xələl gətirir, status-kvonun möhkəmlənməsinə və gərginliyin yaranmasına xidmət edir. Rusiyalı politoloq Sergey Markov hesab edir ki, Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyanın bu cür bəyanatları qarşıdan gələn seçkilərlə bağlıdır və daha çox daxili auditoriyaya hesablanıb. Lakin belə bəyanatlar münaqişənin həlli bağlı danışıqlar prosesinə xələl gətirir. Müxtəlif diplomatik həllər var. Əgər Nikol Paşinyan Dağlıq Qarabağın da iştirakını istəyirsə, o zaman Dağlıq Qarabağın milyon nəfərə yaxın Azərbaycanlı icması da burada iştirak etməlidir. Bu əhali barbar etnik təmizləməyə məruz qalıb və Dağlıq Qarabağ ərazisini tərk etməli olub. Eləcə də erməni ordusunun nəzarəti altında olan Dağlıq Qarabağ ətrafındakı 7 rayonun əhalisi. Sergey Markov hesab edir ki, münaqişənin həlli ilə bağlı danışıqlar prosesini dondurmaq olmaz, çünki bu halda yenidən hərbi toqquşma ehtimalı gündəmə gələcək. Vəfa Şəhlayı, Günay Yılmarqızı, Elvin Hacəliyev, CBC.